Baxdınız, Xeyriyalın Avropa Bürosu xəbər verir. Hazırda mən Berlindəyəm. Berlində Xarici İşlər Nazirliyinin qarşısında. Çünki biraz əvvəl burada səssiz aksiya keçirildi. Aksiyaya səbəb isə burada yaşayan azərbaycanlıların Alman şirkəti Kronimedə etirazları idi. Xarici İşlər Nazirliyinin önünə gələrək etiraz məktubunu səsləndirdilər, səssiz aksiya keçirdilər və etiraz məktubunu Xarici İşlər Nazirliyinin poç qutusuna atdılar. Bilirik ki, Ermənistanın Azərbaycana 30 illik təcavüzü təkcə torpaqlarımızın işğalı deyildi. Onlar həmçinin bizim mədəni irsimizə, təbii sərvətlərimizə də təcavüz edirdilər və əfsuslar olsun ki, bu təcavüz hələ də davam edir. Səhmlərinin daha çoxu Alman şirkəti olan Kronimetdə olan şirkət Okçu çaya metal tullantıları buraxır və bu da həmin çayın zəhərlənməsində çox böyük rol oynayır. Həmin çayda Aras çayını axır və həmin ərazidə suvarmada istifadə olunan suları zəhərləyir. Okçu çayda aparılan monitorinqlərdən də məlum olub ki, zəhərli maddələrin sayı digər çaylardan qat-qat artıqdır və bu ilin bütün fəsillərində həmin çayın axarının gür olduğu zamanı, az olduğu zamanı da heç bir şey dəyişmir. Okçu çay illərdir ki, zəhərlənməyə davam edir və son aylarda isə Okçu çaya atılan metal tullantılarının sayı daha da artır. Təəssüflər olsun ki, Avropa əslində ətraf mühiti qorumaq üçün hər zaman səfərbərdir, hətta burada gələcəkdə hər kəsin elektrikli maşın sürməyini istəyirlər ki, ətraf mühitə zərər gəlməsin. Ancaq nədənsə, ancaq özlərində ətraf mühiti qorumaq istəyən Alman şirkəti Azərbaycanda bunu düşünmür və çaylarımızı zəhərləyir, içməli sularımızı zəhərləyir. Beləliklə də bizim təbiətimizə, ətraf mühitimizə çox böyük zərər vurur. Bugün burada dediyim kimi iştirak edən təşkilatçılardan var indi hazırda yanımda. İstəyirəm bugünkü aksiya ilə bağlı Qurban Məmmədovla danışaq. Qurban, xoş gördük. Yanıma gəl zəhmət olmasa. Xoş gördük Xatirə xanım. Sizin də qeyd elədiyiniz kimi əsasən Berlin və Berlin ətrafında yaşayan soydaşlarımızla birgə bugün Xariciylər Nazirliyinin önündə biz Alman şirkəti olan Kronimet Holding GmbH-nin Aras çayına tökülən Okçu çayı zəhərləməsi ilə bağlı etiraz aksiyamızı bildirdik. Yəni, etirazımızı bildirdik bu səssiz aksiya vasitəsilə. Qeyd eləmək istərdim ki, biz daha öncə də məktub ünvanlamışdıq və bugün də aksiyanın sonunda öz müraciətimizi Xarici İşlər Nazirliyinin poç qutusuna atdıq. Və sizin qeyd elədiyiniz kimi çox qəribə haldır ki, hər zaman ətraf mühitin bərpasından, ətraf mühitin qorunmasından, yaşıllaşdırmadan danışan Almaniya bizə gəldikdə bu ikili mövqeyi, ikili standartları nümayiş elətdirir və biz bugün bu aksiyayla işimizi bitirməyəcəyik və yaxın zamanlarda yəqin ki, Kronimet Holding GmbH-nin Almaniyanın cənubunda yerləşən ofislərinin önündə də bu aksiyalarımıza davam etdirəcəyik və Xarici İşlər Nazirliyi ilə yanaşı eyni zamanda Yaşıllar Partiyasına, Avropa Parlamentinə və digər ətraf mühitin qorunması üzrə aksivistlərə də Yəni, o istiqamətdə fəaliyyət göstərən təşkilatlara da öz müraciətimizi ünvanlayacaq. Əslində, tələb ondan ibarət idi ki, Almaniya, yəni Xarici İşlər Nazirliyindən tələb ondan ibarət idi ki, Alman şirkəti olan Kronimeti bu əməllərini yəni, dayandırsın, Azərbaycanın çaylarını, ətraf mühitini, təbiətini zərərləməkdən əl çəksinlər və bütün yəni, bunları biz punktlarla məktubda qeyd eləmişdik. Nə qədər, hansı tullantılardan, hansı ağır metallardan analizlərin nəticəsində yəni onlar aşkar olunub, hamısının miqdarına kimi qeyd olunmuşdu və müraciəti ünvanladıq. İndi sadəcə bir neçə gün cavablarını gözləyəcəyik, ondan sonra isə növbəti addımlarımızı atacaq. Təşəkkür edirəm, minnətdaram. Burada xatırladım ki, mənbəyini Zəngəzur Dağlar silsiləsindən götürən Okçu çay Zəngilan rayonunun ərazisindən də keçir. Elə ona görə də bilirik ki, Zəngilan rayonunun olan məcburi köçkünlər də Almaniyanın Azərbaycandakı səfirliyinə də müraciət ediblər, etiraz müraciətlərini bildiriblər. Xatırlatmaq istəyirəm ki, bu müraciətlər Avropada da davam edir. Etiraz müraciətləri Avropanın bütün şəhərlərində fəaliyyət göstərən diaspora fəalları Kronimetin bütün ölkələrdə olan ofislərinə
etiraz məktubları göndərirlər və həmin şirkətin Azərbaycana qarşı etdiyi bu ekoloji terroru dayandırmasını tələb edirlər. Ümid edirik ki, öz ölkələrində ətraf mühitin qorunmasına bu qədər həssaslıqla yanaşan Avropa Azərbaycanda ekoloji terrorun dayandırılmasına da dayandıracaq və həmin şirkətə hər hansı bir göstəriş verəcək. Biz Azərbaycanlılar olaraq, Real Televiziyası olaraq və burada yaşayan Azərbaycanlılar olaraq bu məsələni diqqətdə saxlayacağıq, Real Televiziyası olaraq da diqqətdə saxlayacağıq və bildirmək istəyirəm ki, aksiyalar, etirazlar davam edəcək. Biz özümüz də Real Televiziyasının Avropa Bürosu olaraq Kronimed'in branch ofislərinə, Niderlandda fəaliyyət göstərən ofisinə də yazılı olaraq müraciət etmişik. Telefon zənglərimiz olub və onlardan görüş də tələb etmişik ki, bizimlə görüşüb müsahibə versinlər, açıqlama gətirsinlər onların şirkətinin Azərbaycana qarşı etdiyi bu ekoloji terrorun səbəbini və niyə belə etdiklərini açıqlama versinlər. Təbii ki, ermənilərdən bunu gözləmək olar, çünki 30 ildir ki, ermənilər eyni qayda olaraq bizim təbii sərvətlərimizə terror edirlər, milli mənəvi dəyərlərimizə təcavüz edirdilər, torpaqlarımızı işğaldan saxlayırdılar. Ancaq biz 44 günlük savaşın sonunda torpaqlarımızı azad etsək də mənfur düşmənin ekoloji terrorundan hələ azad ola bilməmişik. Gerilərə döşənən minalar və çaylarımıza axıdılan zəhərli maddələr, metal maddələr də bunun bariz nümunəsidir ki, bizim qələbə ilə yekunlaşan müharibəmiz bitsə də mənfur düşmənlə mübarizəmiz davam edir. Təkcə Azərbaycanda yox, dünyanın hər yerində hələ də biz onlarla üz-üzəyik, mübarizəmizi davam etdirəcəyik. Real Televiziyası olaraq da bu məsələni biz diqqətdə saxlayacağıq, bizi izləməyə davam edin. Çünki dünyada yaşayan, xüsusən də Avropada yaşayan azərbaycanlılar Alman şirkətinin Azərbaycanı çaylarına, içməli sularına, təbiətinə etdiyi ekoloji terrora qarşı etirazları, etiraz aksiyaları, etiraz səsləri davam edəcək. Reala baxmağa davam edin. Hələlik.